Zülmə eğilməyən başı nizədə gəzdirər fələk. Əyağını əsir edib, ətavra düzdürər fələk. Necə ki Hüseyn qanı ilə İslamı yaşatdı, Zeynəb nitqi ilə neyi yaşatdı? Kərbəlanı yaşatdı. Söz var ey bir dənə, deyir rəsmidir. Rəsmidir qorxudar hər övrəti, qam mənzərəsi. Diqqət elə sözə. Əvvəl bir tərcüməsini deyim, həncər sözü boğaza deyərlər. Danışır boğaz, boğaz, həncərə. Deyir rəsmidir qorxudar hər övrəti, qan mənzərəsi. Müharibə filan, dava dalaş olanda həmişə qadınları nə edirlər? Gizlədərlər, çəkərlər ki, qadın qan görməyə filana, dava dalaşa nə edəməz? Ürəyi dözməz. Deyir rəsmidir qorxudar hər övrəti, qan mənzərəsi. Qətligahın qan idi, meymənə və meysərəsi. Meymənə sağa deyərlər, meysərə sola deyərlər. Yemin yesir. Rəsmidir qorxudar hər övrəti, qan mənzərəsi. Qətligahın qan idi, meymənə və meysərəsi. Şadlıq eylirdi qoşun, bir baş əlində hərəsi. Hərə bir baş tutub, kef eləyirdilər ki, bu başa nə qədər pul veriləcək. Şadlıq eylirdi qoşun, bir baş əlində hərəsi, gördü min xəncər işin, mindən xəncərin işin görüb. Nə? Bir qadının xəncərəsi. Bir dənə qadının boğazından danışığı. Həzrəti Zeynəb danışığı ilə Kərbəlanı gətirdi Kufəyə, Kufəni tərpətdi. Kufədən götürdü, apardı Şama, Şamı tərpətdi. Və bütün Əməvi imperiyası başladı suqut eləməyə. Yavaş-yavaş düşməyə. O Zeynəb ki, o dünyaya gələndə nə Əli ona ad qoydu, nə Fatımə. İkisi də gəldilər Peyğəmbərin yanına. Dedilər, biz sən olan yerdə kimik buna ad qoyaq? Peyğəmbər dedi, Allah olan yerdə mən kiməm? Və getdi öz aləminə. Bizim dildə desək, qəşş elədi getdi. Ayıldı, ayıldı bir xeyla ağladı. Və sonra təbəssüm elədi. Bir xeyla ağlayandan sonra təbəssüm elədi. Dedi, qızın adı Zeynəbdir. Zeyn, ərəb dilində neyə deyərlər? Yaxşı, ziynət. Ziynət sözündəndir, zeyn, gözəl. Ziynət, zeyn. Əb nədir? Ata. Sözün mənası odur ki, Zeynəb, yəni atasının ziynəti, atasının gözəli, atasının yaraşıqısı. Ata da kimdir? Əlinin ziynəti kim olar? Zeynəb olar da. Dedilər, niyə ağladın? Dedi, hər məsumun yerdəki adı başqadır, göydəki adı başqadır. Dedi, Allah dərgahında bunun adı Ümmülümə sahibdir, müsibətlərin anası. Burada atasının gözəlidir, orada müsibətlərin anasıdır. Bu sözü Peyğəmbər deyib. Sən təsəvvür elə gələn ki, hər kəsin dərdi oldu, problemi oldu, Zeynəbin üstünə gəldi Kərbəlada. Hər kəsin. Bu 10 günlüyün şuarıdır. Keçən dəfə dedim, yenə deyim. Ancaq məndən olsa hər gün deyərəm bu sözü. Kimə şillə dəydi, Fatiməni yada salsın. Kimin qolları bağlıdı, qolları bağlandı, Məzlum Əliyini yadına salsın. Kim tənha qaldı, İmam Həsəni yadına salsın. Kim susuz qaldı, İmam Hüseyni yadına salsın. Kim xəcalətli qaldı, Abbas, Əbəlfəzl Abbası yadına salsın. Amma kim ki, şillə deydi ona, həm şillə deydi, həm qolları bağlandı, həm tənha qaldı, həm susuz qaldı, həm xəcalətli qaldı, o Zeynəbi yadına salsın. Hamısı cəm olmuşdu Zeynəb, bir Zeynəbin üstündə cəm olmuşdu hamısı. O Zeynəb ki,
O bilirsiniz kimin hayat yoldaşı idi? Zəfər-i Təyyarın oğlu Abdullah, Abdullah ibn-i Zəfər. Ona bilirsiniz ne deyirdiler? Bəhri Cud, səxavətin dənizi. Onun kapısını döyən əli boş qayıtmayıb dala. O kadar var idi, dövləti, mülkü, malı var idi. Yığıb yığışdırmaq olmurdu, sayını qədərini bilmirdi. Deyirlər bu torpaqlar sənin dedi yadımdan çıxıb, təsəvvür elə. Uşaq vaxtı Peyğəmbərə səhərin su vermişdi, balacaydı. Peyğəmbər su istədi, qaçı-qaçı getdi evdən anasından su aldı getirdi, su da səhərin idi. Peyğəmbər içdi, əl dəstəmaz aldı, səhərinliyi xoşuna gəldi. Həmin o Abdullaha, balaca Abdullaha dua elədi ki, Allah sənin alış-veriş və bərəkət versin. O bu Abdullah'ın pulun parasını yığışdırmaq olmurdu. Zeynep hemen Abdullah'ın hayat yoldaşıydı. Zeynep Yəsribdə olanda, yani Mədinədə. Orada Zeynep bayra çıxardı, bir nökər yıxılardı yerə ki, dəvəyə minmək için ayağını qoysun. Əli Əkbər əlini atardı, Zeynep'in əlindən tutardı. Əbəlfəzl Abbas mindiyi mərkəbin yüyənini tutardı. Hasan çıxardı Zeynep bayra, etrafında Ali Ekber, Əbəlfəzl Abbas, Həsən, Hüseyin dövrəsinə necə fırlanardılar. Zeynep bu Zeynep idi. Ama gün geldi Zeynep Kərbəla hadisəsində Kufəyə əsir gedəndə onu üryan dəvəyə min, öyrəşi baxı həmişə dəvəyə mindirəndə neçə dənə məhrəmi olurdu ətrafında, qardaşları, qardaşı balaları olurdu. O vaxtı ki üryan nağəyə Zeynəbi mindirəndə bir sağa baxdı, bir sola baxdı. Özü də qorxa-qorxa baxdı. Həmişə Əli Əkbərin əli gələrdi, əlindən tutardı. Həmişə Əbəlfəzl Abbas gəlib başının üstündə dayanardı. İndi başının üstündən qamçı deyirdi. Çiyninə, kürəyinə qamçılar deyirdi. Onda Zeynəb dedi ki, Məhərrəm ayının birindən ta onuna qədər 9 gündür Hüseyn mənim gözümün içinə baxır. Mən elə bilirdim ki bu ayrılıqdı deyə gözümü gözündən qaçırdırdım. Birdən bir ayrılıq haqqında söz deyər mənə. Mən naqəyə, üryan naqəyə minəndə bildim ki Hüseyn niyə mənə belə məlul məlul baxır. Niyə belə məzlum məzlum gözü dolu mənə baxır Hüseyn. Onda başa düşdüm. Həmən o Zeynəbdir ki Kərbəlanın qəhrəmanıdır, Şamın qəhrəmanıdır. O Zeynəbdir ki, İmam Hüseynin oğlu Əli Əkbər, İmam Hüseyni çağıranda Əhl-i Beytdən ilk şəhid Əli Əkbərdir. O zaman ki, Hüseyni çağırdı, ya əbəta ki, dedi, atacan, Hüseyn atla bir müddət getdi, ondan sonra atdan düşdü, piyadı getdi, sonra piyadı da gedə bilmədi. Atla getdiyi yolu hadisə yerinə çatanda baxdı, gördü ki Zeynəb ondan qabaq ordadır, təsəvvür elə. Necə çıxıbsa Zeynəb ondan qabaq orda olub. Dəhşəti budur. Zeynəb deyir, ona görə çıxdım ki Hüseynin bağrı çatdırmasın. Başı mənə qarışsın, Əli Əkbər dərdi onu sındırmasın. Oğul dərdindən gedmir söhbət. Söhbət oğul itkisindən gedmir. Peyğəmbərə oxşar bir insanın itkisindən gedir. Xəlqan, xulqan, məntiqan Peyğəmbərə oxşayan insan. Bütün şəhidlərdə Əli Əkbər elə özü getməmişdən əvvəl gəldi Zeynəbin yanına ki Bibi, ver Əli Əsqəri basın bağrıma sonra gedim. Bütün kimin nə dərdi var idi. Əbəlfəzl Abbas dərdini Zeynəbə deyərdi. Əli Əkbər dərdini Zeynəbə deyərdi. Rubab dərdini Zeynəbə deyərdi. Axırda Hüseyn dərdini Zeynəbə deyərdi. Ta ki getdi, o zaman ki Hüseyn alqan içindədir. Hamı deyib bir-birinə ki Hüseynin başını kim kəssin? Kim kəsəcək Hüseynin başını? Heç kəs ürək eləmir gedməyə. Onsuz da bütün qan içindədir. Ox bədəninə elə batıb, elə vəziyyətdədir ki, Həzrəti Zeynəbin sözüdür ki, irbən irba, yəni qiymə kimi doğranıb, o qiyməyə deyərlər, qiymə doğranılıb deyir, irbən irba. O vəziyyətində deyir, gördü batır bürcü imamətdə gün, düşmənə yalvarsa açılmaz düyün.
Hicri ki əvvəl ürəgin dağladı, məcərini açdı yenə bağladı. Tutdu üzün Sədin o pəst oğluna, pəstin Firumayev məst oğluna, söylədi ey bixirədi Rusiya, leşkəri şeytana əmiri sipə. Sən baxısan, hey vurusan qəhqəhə, yara vururlar Əbi Əbdülləhə. Zeynəb Ömər ibn Sədə üzün tutdu ki, sən baxısan, hey vurusan qəhqəhə, yara vururlar Əbi Əbdülləhə. Dalıcan dediyi sözə bax. Zənn edirsən, qanalanı yox bunun. Öldü Əbəlfəz, qalanı yox bunun. Almağa qan Zeynəbin alanı var. Çün bu damarlarda Əli qanı var. O zamanki üzün çevirdi Hüseynə. Çevirdi Zeynəb Hüseynə dedi ki, ey yaralı yerdə yatan pəhləvan, ey balası qana batan qəhrəman. Çox tələsirlər kəsələr başıvı. Səslə bacı, səsləmə qardaşıvı. Yoxdur Əbəlfəz, yoxdur. Zeynəbəm, varısı ehsasınam, bu ləhzədə mən sənin Abbasınam. Zeynəb o ləhzədə Hüseynin Abbası idi. Amma yenə hətmən Hüseynin dodaqlarına baxanda yenə də Zeynəb demirdi, Hüseyn deyirdi, ey Abbas, Abbas.